aman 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 ya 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 kaçma güzel, bana bana gel, kaçma güzel. Nerede olsan atıcım varım, yarı sene satarım, yarı gel güzelim, gel güzelim, gel yosma. Bana bana gel, kaçma güzel, bana bana gel, kaçma güzel. Nerede olsan atıcım varım, yarı sene satarım, yarı gel güzelim, gel güzelim. Çox sağ olun. Minnətdar arkadaş bəlim. Çox sağ olun dəyərli musiqiçilərimiz. Minnətdarıq. Musiqiyə doğrudan həmişə ehtiyac var. İstənilən ovqatda, istənilən əhval ruhiyyədə olanda. Könül dünyamız, könül dünyanıza səyahətə başladı. Bu səyahətin bələdçisi mən bəndəniz Səyyarə Səyyav, onların iştirakçısı isə siz dəyərli tamaşaçılar əlbəttə ki olacaq. Ürəyim doldu elə, bəlkə bir şey çalardım özümdə. Elşən müəllimlə nəsə götürə bilərik? Elşən müəllim. Bu kamançada düşmanım da çalmasın. Dilbəra, mən səndən ayrı təndə canı neynərəm? Malı mülkü, təxt-i tacı, xanimanı neynərəm? Etməm, diləməm, etsəm, düşərəm. Aqil müəllim, az öncə də soruşduq, dedik ki, işdə davam elətdirərik. Qunna nə deməkdir? Ya aman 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 ya ya bak qunna budur. Ya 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 ne. Səhər-səhər bir gözələ tuş oldum, yəni uğradım. Ondan dəydi mənə ay əsər indi. Ağlım zail oldu, halım didərgi, nə ki var əndamım, ay əsər indi. Heyranlıq ifadəsidir. Nərimə mənim çox gözəl şeirlərindən bir fikir qalıb yadımda, deyir, sevməyi gərək kişilərdən öyrənəsən, əks cinsi nümayəndələrə diqqətlə qulaq as, amma sədaqəti qadınlardan. Ay, mənə sataşı görürsün. Sənə qurban, sənə qurban. Nazı qəmzən yerişin halımı bir hal elədi, cürətim olmadı ki, başqa təmənaya gəlir. İllər keçdi, zaman dəyişdi, səs, ritim, avaz bir-birinə əvəzlədi. Yəni, budaqlar fərqli olsa da, amma kök eynidir. Yəni, budaqlar hər biri, hamısı ayrı-ayrılıqda bir kökdən rişələndi. Yeddi il kəndlərə məni bala alım kimi aparıblar toya.
Yəni həmin Ərəfədə Alim Qasımov toylara getmirdi və dedilər ki, bala alimi gətirin biz üçün toya. Və 8-ci ilə keçən ilə baş verdiniz, Arif Hər kimin kim dəhridə bir dilbəri rənası yox Ömr edib aləmdə, əmma ömrünün mənası yox Mənim könlüm deyir ki, hələ bunlar nədir ki? Böyük günlər, şan günlər, şən günlər hələ qarşımızdadır. Sizcə biz daha çox danışırıq, yoxsa siz? Ümumiyyətcə, qadın bir gündə 20 min jest, mimika söz istifadə edir. Kişidə cəmsi 7 min. Qadın kişidən heç nə istəmir. Amma o 20 mini xərcləməsə, dünya dağılsa yatmaz. Şurun ən yüksək zirvəsi sizə görə Hicazdır. Şur muğamının? Bəli. Bəli. Niyə? O ən zil nöqtəsində olur. Yəni, ən o muğamın içində, ən zil pərdədir da o. Siz xanəndə olaraq o zirvəyə gedib çata, yəqin ki, bilirsiniz. Anam Qarabağın, milim muğanın, siz də mənim kimi eşqi ilə yanın. Başına döndüyüm Azərbaycanın, dəli kürüyəm mən, araziyəm mən. Azərbaycan odu yanır canımda. Üzüm ağ olubdur ellər yanında, sənət meydanında, söz meydanında, əllərdən sazalan qocalar mı heç? Təcrübəyə nəzərə alaraq, fikirləşirəm ki, bu daha da gözəl bir veriliş olacaq. Xalqımız bu verilişi çox belə istəklə qəbul edəcək. Necə deyərlər, gedin, düzəldin, göstərin. Nə vaxt ehtiyac duyursunuz daha çox musiqi dinləmək? Musiqi həmişə. Musiqi ömrümüzün əbədi yoldaşıdır. Ona görə, xüsusən ədəbiyyatçılar üçün musiqi daimi... Bu musiqiçilər adətən bir ciddi şey çalmaqdan öncə sazı köklüyürlər. Əslində, ədəbiyyatçılar da bəzən elə bir şey yazmaqdan əvvəl musiqi ilə özlərini köklüyürlər. Biz musiqiyə qulağı asırsan, filan. Rəhmətli Bəxtiyar Vahabzədən təzə tanış olanda evinə getmişdim. Gördüm, o vaxt köhnə bir magnitofonu vardı. O qoymuşdu, klasik. Orada deyirdi, mən bunlara qulaq asası yazıram, işləyirəm. Ona qulaq asası. Mən də cavanlığımda rayondan gəlmişdim. Bir çox o klasik musiqidən xəbərim olsun deyən Axundov kitabxanasının bir musiqi salonu var. Gedib orada səhərdən axşama bəzən bütün klasik musiqi, Avropa musiqisindən hamısını saatlərlə qulaq asırdım, onu duymaq, hiss eləmək və hər halda bir məlumatım olsun deyən. Aşıq musiqisi, muğam, xalq mahnıları, nə bilim, laylalardan başlamış ağlara kimi həyatımız musiqidən yoğurlu əslində. Tək həmişə ehtiyacımız musiqi olsun, Sabir müəllim. Əslində ədəbiyyatda poeziyadır. Bax, bayaqdan Ağadaş müəllim də gözəl ifalar edir. Hər biri bizə məhəbbəti, sevgini təlqin edir, elədirmi? Əslində, bizim o sevgidə hansı təyinatımız yerləşir ki, biz ona o qədər can atırıq? Tanrı da yer kürəsini sevgi ilə yaradıb və bizlər hamımız bir sevginin məhsuluq. Ona görə də sevgi həm musiqinin, həm ədəbiyyatın əbədi mövzusudur. Ondan qaçmaq mümkün deyil. Ən böyük əsərlər dünya ədəbiyyatında da və Azərbaycan ədəbiyyatında da. Ən böyük əsərlər elə məhz sevgidən doğulur. Bir şey, ümumiyyətlə, həddindən artıq alidəçilik hissi, Ağadaş müəllim. Fanatizm var sizdə? Məndə mi? Bir balaca fikirləşə bilərim. Ola bilsin, qığılcımları var, amma belə tam özümü orada görmürəm. 100-100 deyil. 100-100 inanmıram. Fanatizm qədər insana zərbə vuran ikinci bir qüvvə yoxdur. Sabirəm, nə vaxt bu qənaətə gəldiniz? Mən ümumiyyətlə onu millətimin taleyindən həmişə çıxaraq deyirəm ki, cəhalət və fanatizm millətin düşmənidir. Bəlkə kənar düşməndən də daha ağır düşməndir öz içimizdə. Dini fanatizm, ondan sonra
bu savadsızlık, özünden bir haberlik, öz talihini, keçmişini bilmemek, ondan sonra çok aşırı derecede başkalarının heyran olmak. Bunlar hamısı fanatizmin əlamətidir. Ona göre şüphesiz biz bunun vurduğu ziyanları görmüşük ve bizim bütün klasik edebiyatımız da fanatizmle mübarizeyle geçib. Eğer en büyük evlatlarına eğer torpaq bu şehirlerimizde, vətənimizde yer tapılmayıbsa, Xaqani Şirvandan, Şamaxıdan qovulub, Nəsimi Didərgin düşüb, ondan sonra Vaqifi oğlu ilə beraber bir yerdə, oğlunu gözünün qabağında özlə orada qətl ediblər. Ondan sonra Mirzə Fətəli Axundzadə ölüb, öləndə dəfn edən olmayıb. Halbuki o düşüncələri onun bugün də çox yerindədir. Seyid Əzim Şirvanını qapının arasında qoyub, boğublar. Sabir nə vəziyyətdə, yəni çox böyük əziyyətlə ölüb. Hadi yenə savaş meydanında. Ondan sonraki böyüklərimiz Cavid, nə bilim, Çəmən Zəminli, Seyid Hüseyin, Müşfiq, hamısı, bütün ədəbiyyat tarixi, keçdiyimiz yollar, hamısı şairlərlə cəhalətin bir savaş meydanıdır. Və daimi olaraq bu şairlər, yazıçılar, söz adamları cəhalətin qurbanına çeviriblər. Milləti oyadanlar, millətə yol göstərənlər, millət, təəssüf ki, millətinə yol göstərə-göstərə o millətin həmişə hədəfinə çevrilib. Bu da belə bizim acı taleyimizdir. Ne yazık ki belədir. Bir balaca proqramımızın axır dəqiqələrinə yaxınlaşırıq. Mən qeyd eləmişəm, bir xeyli romanların ömür kitabı, heç hər birimizin dostu kitabıdır, Göy Tanrı, Xəta Yurdu. Bu yaxınlarda oxuyub bitirdim sizin Tsunami romanınızı, çünki təzə əlimə keçdi. Ölüm Zirvəsi adını çəkə bilər və s. romanların müəllifisiz. Siz həmişə yenə deyirik də, vətənin azadlığı, onun bütövlüyünü araşdırmaqla məşğulsuz yazılarınızda. Son dövrlər daha çox hansı mövzular sizi çəkir? Yəni, eyni xətt üzrə yenə davam olunur? Bir hesabat verim də sizə. Son dövrlər yazdığım bir sıra şeirləri bu Əbədi Sevda kitabında toplamışam. Əbədi Sevda da əslində o sevda deyil. Orada o da elə bir vətən sevdasıdır. O ruh bu kitabda da güclüdür. Nəsrlə və publisistika ilə ardıcıl məşğul oluram. Publisistika yenə son 15 ilin ərzində Azərbaycan o müstəqil İlk müstəqil qəzetimiz olan Azərbaycandan başlayaraq yazdığım publisist nümunələri Dərdə Elmə adlı bir kitabımda topladım. Dərdə Elmə, əvvəl adım dərd qoymaq istedim, sonra fikirləşdim, niyə gərək biz Dərdə Elməyək? Mən ümitsizliyi qəbul eləmirəm və gələcəyə də çox böyük, belə deyək ki, çox böyük inamla baxıram. Bir də bir iki il çox vaxtımı alan, başqa bir nəsr kitabım var idi. O da bayaq yəni nəsrdən danışdınız. Onların hər dəfə deyirəm bu axırıncısı olacaq. Düşünürəm bəlkə o da axırıncısı olacaq. Bu bir şair taleyi idi. Əslində elə dediyim bu şairlərin taleyi hamısı acı taleyi idi. Amma onların içində ən acı taleyi yaşayanlardan biri Məhəmməd Hadi idi. Onu yazırsınız. Məhəmməd Hadi haqqında bir roman yazdım, bitirmişəm. O əslində adı şairdir, şair taleyi, dəli adını tam dəqiqləşdirməmişəm. Bəlkə də elə, o şairlərin susturulması haqqında bir romandır bütün dövrlərdə. Müharibələr, sürgünlər, çox acı taleyi, zəlzələ, hər şeyi itirmək. Axırda da Gəncədə işğalçı ordu ilə savaşda 40 yaşına hələ çatmamış məhv olub getmək. Bu bir bütöv əslində... bütün şairlərin taleyidir o. Ona görə də elə bir şey yazmışam. Bəlkə biraz da özümdən nəsə var orada. Yeni gəlmişkən Sabir müəllim, inşallah oxuyarıq. Hə, ağdaş müəllim, böyük məmnunluq sizlə roman hazır olan kimi. Ədəbiyyat söz hadisəsidir. Bəli. Bunu bilirik. Bu nöqtəni tanıdıq. Bəli. Ancaq vaxtında belə bir yazınız var idi. Mən onu bilirəm, harada oxumuşdum. Hər halda yəqin mətbuat belə deyətdə nümunələrin birində. Ölülərə ədəbiyyat niyə lazım deyil? Hə, ölülərə ədəbiyyat lazım deyil. İndi onu tam nə üçün... Yadınızda qalanları gəlir. Yox, nə üçün yazdığımı dəqiq deyə bilmərəm. O kitab da yoxdur burada. Hər halda biz...